Rusya'nın Krasnaya Vesna gazeti Devlet Duması'nın emdebi işler üzerine komite saatinin birinci muavini Konstantin Zatoli'nin Mart'ın 21'inden Yus Armeniya acildiğine verdiği müsahibesini derc edib. Belə ki, Zatoli Rusya'nın Laçın dəhlizinin necə deyərlər, blokadasına göre niyə güc tətbiq etmədiyini özünə məxsus şəkildə izah edib. O bildirir ki, Rusya kədərli nəticələrin qarşısını almaq üçün Laçın dəhlizinə göre güc tətbiq etmir. Baxmayaraq ki, belə bir əmri vermək asandır, lakin bunun nəticəsi acınacaqlı ola bilər. Zatulin hesab edir ki, Rusiya üç tərəfli bəyanatın razılaşmalarına riayət olunmasına nail olmaq və Rusiya sövmərəmlarının vəziyyətə nəzarət etmək səlahiyyətlərini təsdiqləmək istəyir. Ona görə də ehtiyatlı davranır. Lakin Zatulinin çərənləmələrinə görə Azərbaycan güya bunun qarşısını alır. Aydındır ki, Azərbaycan nəzarəti öz üzərinə götürmək istəyir. Bu yolla o, öz məqsəd və istəklərinin həyata keçirilməsində daha da irəliləmək istəyir. Onun niyyəti tamamilə göz qabağındadır, deyə Zatulin sərsəmləyib. O bildirib ki, Azərbaycanın məqsədi hansısa yolla ermənilərin Qarabağdan çıxarılmasına nail olmaqdır. Yəni, Qarabağın tanınmamış dövlət quruluşu kimi mövcudluğunun da dayandırmasının və belə bir şəraitdə erməni əhalisinin ərazini tərk etməsini təmin etməkdir, deyə Zatulin başdan ayağa da sərəlləmədən ibarət olan fikrini tamamlayıb.